Salam hörmət YouTube kanalı izləyicilərimiz. Victoria yaşayış kompleksində 13 mərtəbəli binada 3 otaqlı 150 kvadrat olan super bir təmirli mənzil satışa çıxmışdır. Mənzilin daxili ilə sizləri tanış edəcəm. Mənzilə daxil olarkən belə bir geniş bir dəhliz. Sol tərəfdə yataq otağı. Gördüyünüz kimi gözəl zövqlə bəzədilmiş. Sanitar qovşaqla tanış edəcəm. Qeyd edim ki, sanitar qovşaq ayrı-ayrıdır. Belə bir keçək mənzilimizin zalına. Mənzilimiz Duzlu Gölə panoraması var. 2 dənə balkonu var. Çox gözəl zövqlə bəzədilib. Qeyd edim ki, mənzil əşyalı satılır. Sadəcə gördüyünüz bu divandan başqa. Belə bir geniş zala malikdir. Və buradan da mənzilin Duzlu Gölə panoraması var. Mənzilimizin üçüncü yataq otağı ilə sizlərə tanış edəcəm. Gördüyünüz kimi buradan da mənzilimizin Duzlu Gölə panoraması var. İndi isə mənzilin mətbəxinə keçək. Burada mənzilimizin mətbəxi çox genişdir. Gördüyünüz hər şey də qalır. Kondisionerinə kimi var. Və burada da geniş bir balkonu var. Kombi sistemi nə qədər quraşdırılıb. Gördüyünüz kimi. Mənzilimiz 3 otaqdan ibarətdir. 150 kvadratdır. Ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz.